Hörmətli dostlar, məclisimizə bəyimiz gəlinimiz dəvət alır. Bir gürültülü almışlar gəlsin, xahiş edirəm. Bəyimizin gəlinimizin şərəfinə. Eşq olsun. Ay, mübarək. Bəyimizin gəlinimizin şərəfinə qalmışlar. Eşq olsun, ay maşallah. Eşidək. Oynayaq sonra əyləşərik. Xoşbəxt olasınız. Təbrik edirəm. Mübarək olsun deyirəm və toy günüdür. Əl çalın. Ay maşallah. Bir əl çalın. Mənim oyun ayın əl çalın. Əl ulanı gəl göz qaşar. Eşid olsun. Hamı nəşin rəng qar. Bye.
əyləşdirdik, buyur. Xayiş edirəm, alqışlarla əyləşdirəkməyə gəlmişsiniz. Bir alqışlar bəyəmizə gəlmişsiniz. Xoşbəxt olsunlar. Ay maşallah. Əziz qonaqlarımız, bir daha salamlayıram hamınızı. Şükürlər olsun ki, bəyimiz gəlinimiz də məclisimizə dəvət aldı. Mən valideynlərə gözləriniz aydın olsun deyirəm. Bizim bəyimizin anasına, atasına. Mən çox xahiş edirəm. Bizim bəyimizin anası mənə yaxınlaşsın, bir göz aydınlığı verək. Ay, Rüfət, gəl ora gəl. Buyursun, buyursun. Anamız buyursun. İnşallah subaylarınız üçün olsun. Bizim bəyimizin anası buradadır mı? Bəy anası, gözün aydın. Toyu mübarək oğlunun. Allah mübarək eləsin. Allah xoş gəl mənim yanıma. Bugün ürəkli olar. Baba kef durma. Gül, üzün gülsün. Maşallah. Çox şükürlər olsun ki, mən də bugünü gözləyirdim. Müəyyən səbəblərdən toyumuz qalmışdı, amma şükürlər olsun ki, bəyimiz sağ-salamat buradadır. İnşallah nəvən olar, yenə zəng elə. Mənlə danışan sənsən yəqin ki. Allah xoşbəxt eləsin. Qardaş, gözləriniz aydın olsun. İnşallah nəvə toyunu Azərbaycanda eləyək. Neftçalada eləyək inşallah. İnşallah. Bir alqışlar gəlsin mi bu valideynlərin şərəfinə? Ay maşallah. Eşk gözləriniz olsun. Aydın olsun. Bir daha mübarək olsun. Rüfət, mənim yanıma gəl. Bizim dəyərli müğənnimiz Rüfətə. Mən təşəkkür edirəm bizim Allah dəyərli ansamblimizə. Doğrudan da bugün elə gözəl ansambl gəlib sizin toyunuzə. Hamısı əjdahalardır. Müşfiq, Müşfiq başlamaqla mən bütün ansamblimizə təşəkkür edirəm. Bizim ansamblimizin doğrudan da bədi rəhbəri Müşfiq sənsə. Hə, nə olar, bugün sənsən. Bir daha mübarək olsun. Bir şəm mahnı oxuyaq mı, oynasınlar? Hə, oynasınlar, sonra həzin bir şey oxuyarıq, bizim kameramanlar stolları çəkər. Bir daha mübarək olsun, xoşbəxt olsunlar deyək. Abəxtəvər qaynana, nə durmuşam duruyla. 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 Hə, ritim verək, ritim. Hanımlarımız da gəlir, rəqs eləyək. Eşk olsun. Yamaqları qırmızı, üstündəki bəli qırmızı.
yaşa. Bizim böyle gelmi Tanrı hoşbaxt eylesin. Bir bəyimizi kendimiz alkışlayan xaiş edirəm. Bir gürültülü alkışlar. Sağ ol Aytan, səsin var olsun. Hatırlayan sen, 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 hatırlayan sen,
istərdim bir özümüz özümüzü alqışlayaq bir gürültülü alqışlarla. Əl salan əlləriniz var olsun. Deyir dostsuz keçməz günlərim bir adətdir bu məndə. Süfrələrimiz asılır dost qapımdan girəndə. İlahədən biz musiqiçilərin bir gözəl arzusu var. Biz hər səhər yuxudan duranda deyirik ya Rəbbim. Sən hamının işini bizlərə sal. Həkimə, polisə, mollaya yox. Allah ocağınızdan həmişə musiqi sədalarını bol eləsin inşallah. Bu gözəl cütlüyü də bir alqışlasanız, laf sevinərəm. Hörmətli dostlar, bugün hər birimizə məlumdur bura yığılmamızın səbəbi. Bugün Fərhad bəyimizdən Aytaz gəlin bacımızın toy günləridir. İlahidən arzum odur ki, Rəbbim özü bunları xoşbəxt eləsin. Və mən istəyərdim ki, məclisimizi açaq axsaqqallarla, babalarla, nənələrlə. Mən Əmrah babaya göz aydınlıq verirəm. Bəhsli nənəni bura dəvət edirəm. Seyran ata, Aynur ana, gözünüz aydın olsun. Vasilə anamız, Tağa atamız. Bizim bəzi babalarımız, nənələrimiz burada iştirak eləmir. Azərbaycandadır, ancaq ürəkləri buradadır. Onlara da mən buradan göz aydınlıq verirəm. Deyir, ata evin cür işığı. Allah vaxtı söndürməsin. Ana yarı yaraşığı ismətindən indirməsin. Ata evin qibləsidir. Ana varlıq var səsidir. Həm də evlad həvəsidir. Evlad acı dindirməsin. Gözünüz aydın olsun. Qədəmləriniz həmişə belə xeyir işlər açılsın. Ay nənə, gözün aydın olsun. Əziz valideynlər, babalar, nənələr, hər biriniz bura dəvət alın. Ağsaqqalların xeyir dualarını alaq. Məclisimizi bir gözəl musiqi ilə açıq ilan edək. Allah sizləri bu qərib yerdə var eləsin. Allah hər birinizi fənahınızda saxlasın inşallah, fənahımda saxlasın. Dəvət alın, babalar, nənələr. Gözünüz aydın olsun. Allah bu gözəl günə xeyir versin. Sizləri eşidək, bir xeyir dua alaq, bir gözəl musiqi ilə məclisimizi açaq. Buyurun. Fərhad, Aytəz, sizi balam təbrik edirəm. Siz xoşbaxt olasınız. Uzun ömür, can sağlığı. Oğullu qızlı olasınız. Boşum, xoşbaxtlıq. Xoşbaxtlıq, ancaq xoşbaxtlıq. Sağ olun. Fərhad, nənə qurban, sizi təbrik edirəm. Sizi təbrik edirəm. Allah sizi xoşbaxt eləsin. Sən bilirsən ki, həyatda sən mənə nəvə yox, ikinci evladımsan, oğlumsan. Həmişə sizi mən yan-yana görüm. Allah yüz il ömür versin sizə. Ata-analarınızı həmişə hörmət edin. Ona görə ata-analarınız zəhmətkəşdilər. Sizi bu dərəcəyə gətiriblər. Yaddan çağadmıyın. Qohuma qrebəni də harada görəndə bir dənə kəlmə deyin ki, salam meleykim. Hamıya xoş olacaq. Allah həmişə sizin cınağınızda olsun, bala. Pıllı, devlətli, ondan da vacni olan Allah sizə can sağlığı versin. Biz həmişə şadıq, biz həmişə xoş olaruq. Sizin xoş, siz bilirsiniz ki, biz şadıq. Salam mələkim. Mən də hamını salamlayıram, gələnlərin hamısını xoş gəldi deyirəm. Allah mübarək eləsin deyirəm. Allah xoşbəxt eləsin. Arzulayıram ki, bu övladlarımız dünyanın ən xoşbəxt övladları olsunlar, oğullu qızda olsunlar. Ən böyük arzum odur ki, Allah onlara sağlam övlad qismət eləsin. Allah canlarını sağ eləsin və xoşbəxt olsunlar bir daha. Amin Allah. Allah xoşbəxt eləsin, oğullu, uşaqlı olasınız. Allah xoşbəxt eləsin, bəxtəvər olasınız. Axşamınız xeyir, qardaşlar. Ağsaqqallarımız, ağbirçəklərimiz, dostlar, bura gələn bütün insanlar, çox var olun ki, bugünkü gündə gəlin mənə dəstək olmuşsunuz. Mənim bugünkü bu xoş günümdə mənə sınaq olmuşsunuz. Mən də sizə baxır, fəxr eləyirəm. Allah sizin evlatlarınızı belə gözəl toy qismət eləsin. Başa çıxanlardan balalarınız olsun. Subay balalarınızı Allah təala toy qismət eləsin. Həminin bir işi var, qərib yerdə yaşayırıq. İndi Mikhailovkadan, Moskvadan qonağımız Azər qardaşımız, Volqograddan. Yəni, böyük bir əziyyətlərdir bunlar hamısı. Allah sizi var eləsin, çox sağ olun. Və burada olan bütün insanlar, sağ olun qardaşlar, sağ olun bacılar, sağ olun ağsaqqallar, ağbisəylər, ümumiyyətlə hamımız, çox sağ olun, çox var olun ki, bugünkü gündə o vacib işləri üzə atıb gəlib bugünkü gündə mənə dəstək olmuşsunuz. Və istəyərdim ki, bugünləri bu işdə mənə kömək eləyən
Mənə cınaq olan, bacılar, dəstək olan, bütün o deyirləri qurban olduqlarımız yoldaşım tərəfdən, mənə tərəfdən heç kim yoxdur burada. O tərəfi. Maşallah, burada hamımız bir-birimizi tanıyırıq. Allah canı sağ olun, çox var olun, sağ olun. O Yakubovic demişsən, niski paklon var. Çox var olun ki, bugünkü gündə belə bir gözəl süfrəni bizim üzərimizə çıxarmışsınız. Çox var olun, sağ olun. Allah bütün evlatlarınıza toy qismət eləsin, sizi var eləsin. Mən hamınızı çox istəyirəm, hamınızı bağrıma basıram. Siz mənim əziz qonaqlarımsınız, çox sağ olun, var olun. Dostlar, qardaşlar, sağ olun, sağ olun, var olun. Nuş ölün, nə problem varsa, üzürlü hesab ölün birinci dəfədir. İndi o bursa oğlumun toyuna inşallah atla çağıracağım. Qolunda qırmızı xalat atla çağıracağım inşallah. Allah sizi qorusun, çox sağ olun, var olun. Və Azərbaycanda olan bütün mənim o qohum ağrəbəm, atam, qardaşlarım, Allah bütün ölənləri rəhmət eləsin, anam dünyasını dəyişib. Onların da ürəyi olardı ki, bugünləri burada olsunlar. İntihası ki, bugünkü bu zamanla görürük ki, doğrudan da çətindir. Ona görə də bir balaca belə bir, nə tərsizə deyim, belə alınır da indi. Hansı bir həyatdır da, nəyə yaşayırıq, qanunlara, qaydalara bir balaca diqqət eləyib yaşayırıq. Yəni, belədir bugünkü gündə. Onların da ürəyi buradadır, onlar da istəyərdilər ki, burada olsunlar. Yenə sağ olsunlar, var olsunlar ki, onlar da ürəkləri buradadır. Allah onlara da balalarına, subaylarına toy qismət eləsin. Biz də gedək inşallah iştirak eləyək. Qaldı bizim musiqiçilərimizə. Çox var olun ki, bu qərib yerdə gəlib bizə dəstək olursunuz. Belə gözəl günlərimizdə bizə kömək eləyib. Bu böyük bir şeydir. Allah sizi də qorusun. Bizim qudalıqda qohumluğumuz, möhkəmliyimiz bizim balalarımızdır. Allah bunları mehriban eləsin. Allah bunları başa çıxanlardan eləsin. Başımıza çıxanlardan yox, başa çıxanlardan eləsin. başa çıxanlardan olsunlar. Başımıza çıxanlardan yox. Bunlar nə qədər mehriban olsalar, bax, mənim evlatlarım, bax, bütün bu cəmaat hamısı sizin xoşunuzə yığılıblar. Bax, bunlar hamısı, bütün bir insanlar, hamısı bizi sevən insanlardır. Bunlar hamısı bizim bax bugünkü bu xoş günümüzə yığılıblar. Bunların bütün bax bu mehribançılıq hamısı sizin əlinizdədir. Özək sizsiniz. Siz mehriban olmalısınız. Siz nə qədər mehriban olsunuz, biz bax bu sözü, söhbəti, bu diqqəti heç vaxt yaddan çıxartmayacaq. Mehriban olun, bir-birinizə keçəcəyiz olsun, bir-birinizi başa düşün. Heç bir şey üstündə, nə olur da indi hamımızda olur o qoyaq qırağa. Yəni ki, keçəcəyiz olsun, möhkəm olun. Allah Teala özü sağlamlıq versin və bütün burada, ümumiyyətlə bütün bizim xalqımızın hamısına Allah Teala özü sağlamlıq versin, sağlam can versin. Mübarək olsun. Xoş gəlmişsiniz. Qardaşlar, ağsaqqallar, bacılar, bütün cəmat uzaqdan gələnlər, xoş gəlmişsiniz. Allah canı sağ eləsin ki, bugünkü gündə gəlin mənə diqqət yetirmişsiniz. Çox var olun. Öpürəm hamınızı, çox var olun. 100 il ömr edəsən öz sevgilinlə, baxanlar həsrətlə baxsın Tazə bəy. Oğlun qızın vədəsində dil açsın. Bağım bar yatırsın, baxsan gül atsın. Qoy qapını xeyr işə el atsın. Yaş yetişsin 90-a yüzə. Tazə bəy, Tazə bəy, bir bəyimizi alqışlayaq. Eşq olsun. Aytan xanım, buyursun. Mübarək olsun. Duymuş mübarək olsun. Sudan'dan diye umurum kızlıyorsun diye ibare olsun.
Çok sağ olun. Yoxdur, Əlövsət əmi və Əbülfət əmi buradadırlarsa xahiş edirəm, dəvət alsınlar, onların da xeyir dualarını eşidək inşallah, onlar da bir gözəl musiqiyə qonaq edək. Əziz əmilər, dəvət alın sizləri eşidək, Əlövsət əmi, Əbülfət əmi, gözünüz aydın olsun. Allah sizə xoş vaxt eləsin, Allah sizə can sağlığı versin. Gözəl qardaşım, nə deyim? Sevincimden hiç bir şey değil. Ay ben özüm, ben Ferhat'sın derim, o işidir. Ne edelim ki? Allah size hoş bakt eylesin. Sağ olasın. Allah size hoş bakt eylesin. Oğlu kız dolasız. Koca galyasız. Allah hoş bakt eylesin. Allah sizler var eylesin. Biz de bu güzel dualara, sağlıklara koşuluruz. Allah hermelerimizi var eylesin. Beyimizi, kendimizi hoş bakt eylesin. Hoş bakt ol benim kardeşim. Allah seni bir güzel çörfeyle sevindirsin. Gelenin bu vakti. Ben... Üzümü tuturan məclis əhlinə, kim bəyimizin, gəlinimizin xoşbəxt olmağını istəyirsə bir alqışlasın, baxacam indi. Əhsən, var ol, var olun, var olun. Əl salan əlləriniz var olsun. Aytən, buyur, bir gözəl musiqi ilə. Bu toyda oynasınlar, əmilər, əmilər, bir eydan oynasınlar. Əmilər, əmilər, layla, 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 layla. Güzel insan.
Ağa müəllim. Ağa müəllim bura dəvət alsın. Seyran, səni və Aynuru bir valideyn kimi təbrik edirəm. Gözünüz aydın olsun. Uşaqlarınızın toyu Fərhadın və Aytacın bugünkü gündən ailə qurulduğunu təbrik edirəm və bu o deməkdir ki, Fərhadın həyatında növbəti etap həyatı başlayır və bu etap həyatı çox cavabdeyliyi tələb edir. Bu cavabdeyliyi də istəyirəm ki, Fərhada uğurlar arzulayam. Seyranla Aynuru ata, ana valideyn kimi təbrik edirəm. Əmrah əmini və Bəsli xalanın bugün birinci oğul nəvələri içərisində birinci oğul nəvələrinin toyudur və onları da bu münasibətlə təbrik edirəm. Sizə xoşbəxtlik arzu edirəm. Uspeşni həyat olsun sizdə və bir-birinizi eşidərsiniz, ata-ana sözünə qulaq asırsınız, bir-birinizi çox istəyirsiniz. Sağ olun. Allah xoşbəxt eləsin, oğullu qızı olsunlar. İnşallah kiçik toylarına gələk. Balaların kiçik Allah sizləri var eləsin, biz də qoşuluruq bu gözəl sağlıqlara, bu gözəl dualara. Hər ağızda, Aytən bir məclisimizi bir şənləndirsin. Bir gözəl oyun havası, eşq olsun, var olasız. Gözün aydın olsun, ay ata, bir daha. Allah səni bir gözəl nəvəylə sevindirsin. Gülüm, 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 mənim yarım gülüm. Gülüm, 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 mənim yarım. Kurban olarak gel benim yarım olarak.
Can sağlığı ve bütün ne alem var dünyada hamısı onların dadı olsun da ben çok söz danışa bilmirəm. Allah mübarek eylesin. Allah hoşbaxt eylesin onları. Sağ ol, çok sağ ol. Allah sizi var eylesin. Mübarek eylesin, can sağlığı, uzun ömür, hoşbaxtlık. Amin. Sağ olun. Allah mübarek eylesin. Çok mübarek, çok mübarek. Allah canların sağ olasın. Çok çok uzun ömür. Yaxşı. Sağ ol. Ha, mübarek ha, olsun bizim. Allah bu güzel aksakallar var eləsin. Ha. Ayten. Bizim aksakallarımızın şərəfinə bir güzel sazlı sözlü bir musiqi ilə. Ha, Allah sizlər var eləsin. Allah sizlərə dəyməsin. Var olasınız. Bir güzel musiqi gəlsin. Ey lazlaya bakma bela, kalbimi yakma bela. Ağzın cidip kalbimi yandırıp yakma bela. Lazlaya bakma bela, kalbimi yakma bela. Ağzın cidip kalbimi
iştirak edir, aksakallarımız iştirak edir. Mən sözü verərdim Qüdrət qardaşıma, Mərifət qardaşıma, Zakir qardaşıma və o masada əyləşən bütün dostlar. Hər biriniz bura dəvət alın, sizləri eşidək qardaş. Gələn ayaqlarınız bir daha var olsun. Sizləri bugünkü gündə görməyə çox şadıq. Sizlərin də xeyir duanızı alaq inşallah. Buyurun, sizləri eşidək. Seyran. Vay Seyran. Çox mübarəkdir. Oğullu qızlı olsun, qoşaq arasından. Çox mübarək. Fərhad, təbrik edirəm. Yoldaşına Allah sizi mehriban eləsin. Sağ olun, sizin sağ olun. Mən də qalış təbrik edirəm sizi. Xoşbəxt olun, seyranı, can sağlığı. Allah təbrik mübarək eləsin. Xoşbəxt olsunlar qalış. Bir gün olsun ki, nəvə toy görürsən. Oğul nəvəsi toy. Çox mübarək. Seyran, çox mübarək, Allah sağla evlatlı, al qismət eləsin, çox mübarək, Allah sənin canını sağ eləsin. Allah sizlər var eləsin, hər ağızda bir dua var, Allah dualarımızı qəbul eləsin inşallah. Və sizləri də bir gözəl musiqə qonaq eləyək. Eşk olsun sana, barbaqların var olsun, eşk olsun deyim. Dastan yaradan yar deyə bağlar. Mənim qələmimin qiyməti, qardaş. Hər insan oğlunun arxası qəlbi, namusu, vicdanı, qeyrəti, qardaş.
sənsən arxa dayaq həmişə mənə. Sənə verməliyəm qiyməti qardaş. Bir ana bəhtində gəldik dünyaya. Sən ey qollarımın qüvvəti qardaş. Sağ ol ələsin. Əzirəm qardaşım, əzirəm qardaşım, qarlı dağdan qardaşım. Hamıya gərəkdir, hamıya gərəkdir, belə gözəl qardaş. Səndəndir giləyim ana təbiət. Zavallı baxsama var, niyə gəlmir? Ay Aytən, deyirlər ağlayan gülər nəhayət. Mənim də xoşçunum var, niyə gəlmir? Könlüm kesmişləri anar ya deyilər. Min sal eşqi ilə mimkər ya deyilər. Kimini şən qoyar, kimi a deyilər. Və söyləm üstümə, ya niyə gəlmir? Sağ ol Hakim, var ol, barmaqlar var olsun qardaş. Musiqçilərimiz var olsun hər biri. Əzirəm sarayında, əzirəm sarayında yan. Xan gəlin anam qurban sarayından. Yaşa. Gündə bir kərpiş düşür bana yayam. Gündə bir kərpiş düşür elə ömrümüzün sarayı yayam.